Son dəqiqə, ermənilər təxribat törətdi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Ermənistan Silahlı Qüvvələrinin bölmələri aprelin 6-sı axşam saatlarında Dövlət Sərhədinin Tovuzqala rayonunun Nüsüskənd yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Tovuz rayonunun Ağdam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı silahlardan atəşə tutub. Bu barədə Alp-Aza Müdafiə Nazirliyinə məlumat verilib. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Makron Rusiyaya qarşı yeni sanksiyaları dəstəklədi. Fransa Prezidenti Emmanuel Macron Ukraynada vəziyyətin gərginləşməsi ilə əlaqədar Rusiyaya qarşı tətbiq edilən sanksiyaları dəstəklədiyini bildirib. Sfera az xəbər verir ki, bu barədə o Le Figaro qəzetində müsahibəsində bildirib. Biz bunun belə davam etməsinə imkan verməyəcəyik. Mən Rusiyaya qarşı Avropanın yeni sanksiyalarını dəstəkləyirəm Fransa Prezidenti deyib. Aprelin 5-də Avropa İttifaqı Rusiyaya qarşı 5-ci sanksiyalar paketini təqdim edib. Sanksiyalar Rusiyanın 4 əsas bankı ilə əməliyyatların tamamilə qadağan edilməsini nəzərdə tutur.